Yevlaxda silsilə oğurluq edən şəxs saxlanılıb. Noyabr ayında bir qrup rayon sakini Yevlax rayon polis şöbəsinə ərizə ilə müraciət edərək onlara məxsus evlərdən oğurluq edilməsi barədə məlumat veriblər. Məlumatla əlaqədar polis əməkdaşları tərəfindən müvafiq işlər görülüb, keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində 3 evdən oğurluq etməyi də şübhəli bilinən Yevlax rayon sakini Alim Abdullayev saxlanılıb. Araşdırmalarla onun evlərdən 2000 manata yaxın ev əşyaları, ev quşları və nağd pul oğurladığı müəyyən olunub. Dindirilmə zamanı o törətdiyi cinayət əməlini etiraf edib. Faktla bağlı Yevlax rayon polis şöbəsində cinayət işi açılıb, araşdırma aparılır. Bu 2019-cu ilin noyabr ayında bir qrup Yevlax rayon sakini Yevlax rayon polis şöbəsinə ərizə ilə müraciət edərək evlərindən oğurluq olması barədə məlumat vermişdir. Məlumatla əlaqədar keçirilmiş əməliyyat axtarış tədbirində müəyyən edilmiş ki, oğurluq etməkdə şübhəli bilinən əvvəllər məhkum olmuş Alim Abdullayev saxlanılmışdır. İstintaq zamanı 2000 manat dəyərində ev quşları, ev əşyaları və nəqd pul oğurlandığı müəyyən edilmişdir. Faktla bağlı tərəfindən cinayət başlanılaraq istintaq davam etdirilir.